Azərbaycanın Dağlıq Qarabağda apardığı müharibə bizə müasir savaşın yeni elementlərini göstərdi. Yeni Çağız xəbər verir ki, bu fikirləri Anadolu Agentliyinə müsahibəsində Ukraynanın Xarici İşlər Naziri Dimitro Kuleba Azərbaycan ordusunun 2-ci Qarabağ savaşında tətbiq etdiyi döyüş taktikasını dəyərləndirərkən deyil. Stat: Ukrayna her zaman Azərbaycanın ərazi bütövlüyünü ve suverenliyini destekleyip, biz Dağlıq Qarabağ probleminə beynəlxalq hüquqi çerçevede baxırıq. Bu məsələdə Türkiyə ilə eyni mövqeydəyik. Həlli uzanan münaqişələr ilk baxışda dondurulmuş kimi görünsə də, vəziyyət hər an partlamağa hazırdır. Bu, dünyada həllini gözləyən bütün münaqişələrə aiddir. Dağlıq Qarabağ münaqişəsindən çıxarılacaq ən mühüm dərs də budur. Heç bir şey unudulmamalıdır. Azərbaycanın Dağlıq Qarabağda apardığı müharibə bizə müasir savaşın yeni elementlərini göstərdi. Ukrayna ordusunun generalları Dağlıq Qarabağda müasir savaşın necə aparıldığını örnək olaraq araşdırırlar. Statın sonu.